Aleyküm selam ve rahmetullah. Deməli Allah Azze ve Celle Kur'an-ı Kerim'de deyənlər ki, biz belə etdik, biz bunu belə edirik. Yəni, nəyə görə biz deyir? Birincisi, ərəb dilində yəni, biz sözü, yəni nəhnu sözü, biz sözü həm işlənir, təkə istifadə olunur. Necə ki, başqa dillərdə olduğu kimi. Biz deyir, misal üçün, bizim dilimizdə biz deyirik ki, biri soruşur ki bizdən, deyir bunu kim etdi, deyirsən ki biz etdik, amma tək özü qəsd edirsən. Yəni sonra misal üçün, özün tək tikdirirsən evi, deyirsən biz tikdirmişik evi. Yəni öz ailənin adından qəsd edirsən, amma tək sən tikdirmişsən. Yəni deyirsən biz tikdirdik. Yəni belə deyilir. Və həmçinin deyəndə ki, siz niyə belə eləmişsiniz? Sanki biz beləyik, amma tək özünü qəsd edirsən. Və eləcə də ərəb dilində də biz sözü, yəni nəhnu sözü, biz bunu belə etdik, yəni o tək qəsd olunur orada. Yəni cəm qəsd olunmur. Bu, yəni bu birinci fayda. İkinci fayda odur ki, yəni nəhnu sözü deyiləndə təzim formasında. Yəni, divar deyəsən, mən etdim, divar deyəsən, biz etdik. Biz etdik deyəndə tək özün edirsən, amma ki, sanki qüvvətli çıxır söz, təzimlə çıxır. Yəni, insan təzim edir. Allah Azze ve Celle öz-özünü təzim etməyə, ucaqtmağa daha layiqdir, ona görə nəhnu deyir. Yəni, biz deyir, biz etdik deyir. Üçüncüsü də Allah Azze ve Celle'nin və həmçinin Allah Azze ve Celle, Allah Azze ve Celle'nin ad və sifətlərində qayda var ki, deyir ki, Əsmaullahi Teala bin nisbəti ilə zət mutəradifə. Allahın ad və sifətləri zatına nisbətdə mutəradifədir. Yəni, hamısı eyni zata dəlalət edir. Allahın adları, biz bilirik ki, hədisə gəlib ki, Allahın 99 adı var, kim onları sayarsa cənnətə girər. Və həmçin bir hədisə də gəlib ki, yəni təbii ki, 99 ilə hasr olunmur. Yəni, bir hədisə də gəlib ki, Əsəlükə bi kul ismin huvə lək, səmməytə bihi nəfsək, əv anzəltəhu fi kitabik, əv əlləmtəhu əhədən min xalqik, əv istəəsərtə bihi fi ilmin qayb indək. Yəni, Allahım səndən bütün sənin adlarınla istəyirəm. Əsəlükə bi kulli ismin huvə lək, bütün adlarınla. Sən meytə bihi nəfsək, sən öz-özünü adlandırmışsan adlarla. Əv əlləmtəhu əhədən min xalqik və yaxud da o adlarla hər hansı bir məxluqatını, məxluqatına öyrətmişsən o adları. Və yaxud sonra deyir ki, axırda əv istəəsərtə bihi fi ilmin qaybi indək. Və deyir, qeyb elmində saxlamışsan və heç kimə bunu öyrətməmişsən. Alimlər deyir ki, bunu nə yaxın mələk bilir, nə göndərilən peyğəmbər bilir. Heç bir kəs bilmir bu adları. Yəni, Allahın elə adları var ki, heç kim bilmir yəni, o adları. Deməli, Allahın adları çoxdur. Yəni, qaydadır ki, əgər Allahın adları zata nisbətdə mütəradifdir, yəni eyni zata dəlalət edir hamısı. Yəni, Rahim Allah qəsd olunur, Rahman Allah qəsd olunur, Mütəali Allah qəsd olunur, Quddus Allah qəsd olunur, Ali Allah qəsd olunur, Kəbir Allah qəsd olunur. Yəni, bunların hərəsini bir-bir deyəndə, yəni, başqa-başqa ilahlar qəsd olunmur. Necə ki, Mu'təzilənin əqidəsi kimi, onlar ad və sifətləri ispat edəndə, yəni, onlar deyirlər ki, hərəsi bir dənə ilah qəsd olunur. Ona görə ispat eləmirlər, inkar edirlər. Hətta bəziləri var, qullatları, azmışları, lap, yəni, şiddətliləri, yəni, adları belə inkar edirlər, nəinki sifətləri. Və indi qayıdırıq mövzumuza, amma Allahın adları, yəni, ayrı mənalar cəhətdən mütəbəyinədir.
mənalar cəhətdən mütəbəyyinədir. Nə deməkdir mütəbəyyinə? Yəni, hərəsinin ayrı-ayrı mənaları var. Və Allah Azze ve Celle deyəndə ki, nəhnu demək istəyir ki, Allah Azze ve Celle, Şeyhülislam İbn Teymiyyə rahiməhullah buyurur, ki, yəni Allah Azze ve Celle demək istəyir ki, mənim ad və sifətlərim çoxdur. Yəni, mənim ad və sifətlərim, hansı ki, kamilliyə, yəni, dalalət edir, heç bir naqislik yoxdur Allahın ad və sifətlərinin. Bu çoxdur, çox olduğu üçün deyir ki, nəhnu deyə, yəni biz etdik, biz belə etdik, biz yaratdıq, biz ruziləndirdik, ona görə biz deyir. Allah belə daha da olsun.